Allah övliyası ilahi təcəllüdür. Bu barədə bir də istəyirəm danışım. Niyə ilahi təcəllüdür? Çünki insanlar bir kəs axtarırlar. İnsanlar bu dünyada bir kəs axtarırlar. İnsanlar aləmlərin Allahını axtarırlar. Onları, Allah onları elə yaradıbdır ki, insan Rəbbinə tərəf gəlir, axtarır onu. Amma qəflətdədir. İnsan bu dünyaya Allah axtaran bir biçimdə gəlir. İnsan Allahı axtarır. Başqa bir versiyası yoxdur bunun. İnsan Allahı axtarır. Sadəcə Allahı tapa bilsə, onun arxasınca düşəcək. Tapa bilməsə, başqa şeylər ona əvəz eləyəcək. O tapa bilməsi üçün 124 min peyğəmbər göndərir. 12 imam göndərir, kitablar göndərir, hadisələr göndərir ki, tapsın. Mən bir bu mərhələni bir dəfə də deyim sizə. Bax, insan ana bətnində olanda çox aram şəkildə qidalanır. Qidalandığından xəbəri yoxdur. Aram və gizli şəkildə qidalanır. Sonra dünyaya gəlir. Dünyaya gələn kimi ona bir şey veriblər ki, o qidasının arxasında olsun, qidasını tapsın. Ona görə də özü də anlamadan anasını axtarır. Onun üçün ana, bilmir ana nədir, qida yeri axtarır, qidalanmaq üçün. Allah onu belə yaradı. Sonra, böyüyəndən sonra artıq anadan qida mənbəyindən ehtiyacsız olur. Niyə? Çünki başqa yerdən özü ələ gətirir. Düzdür. İnsanın mənəviyyatı da belədir. İnsan az yaşlı olduğu müddətlərdə eyni ilə ana bətnindəki kimi qidalanır. Ondan o şeylər istənilir. Onun ilə hər əməllər onun böyüməsidir, ruhunun təkamülüdür. Sonra həddi buluğa çatandan sonra o sanki həddi buluq yaşından sonra insan sanki bu dünyaya atılır. Bu dünyaya atılandan sonra artıq onun hissləri oyanır. O pərəstiş etmək üçün, o dünyada dayanmaq üçün, o ayaqda qalmaq üçün bir belə deyim, sövkənəcəklər axtarır, daxili aramlıq axtarır. Bilirsiniz, bunlar hamısı daxilin istəkləridir. Daxili tutacaqlar axtarır. Ona görədir ki, həddi buluğa çatan kimi aləmlərin Allahı ona mənən, ruhən, düzgün yerə istiqamətlənmək üçün aləmlərin Allahı hazır və nazır olur. Demişdim sizə, o təşrii rübubət libasını giyir və ona hər şeyi öyrədir, başa salır. Niyə? Niyə? Ki o həmin vaxtlarından düşsün diqqətlə əməllər etsin ki, ruhunun aramlığını tapsın, ruhunun qidasını tapsın, başqa yerlərdən qidalanmasın. Çünki aləmlərin Allahı həmin vaxtı ona istiqamət verməsə, o ruhunun qidasını tapmayacaq. O pərəstiş ediləcək kəsi tapmayacaq. Biz pərəstişi də aləmlərin Allahı özü verir insana. Özü-özünü ona görə verir ki, bəndən et mənə pərəstiş. Çünki sən mənə axtarırsan. Necə ana özünü övladın ixtiyarında qoyur ki, ey mənim balam, məndən istifadə et. Eyni ilə aləmlərin Allahı da öz bəndəsini eyni şeydir ki, ey bəndən pərəstiş axtarırsan, belə biçimləyirsən. Et mənə pərəstiş. Et ki, nicat tapasan. Et ki, qidalanasan. Ona görə də necə ana öz övladını başqa yerə qoymaz ki, o başqa şeylə qidalanmasın. Onu qoruyar, özünü ona təqdim eləyər, başqa şeyə razı olmaz. O ananın başa düşdüklərini verən aləmlərin Allahı öz bəndəsinə həqiqi yerə çatmaq üçün özünü təqdim eləyir. Ki, sən bu istiqamətə gəlməz. Və onun ruhu paçlandıqca o artıq mənəvi qidaların arxasıca. Görürsünüz, nə gözəl gəlintidir. Sadəcə bizlər qəflətliyik də. Və bir müddətdən sonra insan əgər paçlaşırsa, paçlaşmayan heç, bizim kimlər heç. Paçlaşan insan artıq axtardığını görmək istəyir. Axtardığına toxunmaq istəyir. Axtardığı ilə nəfəs almaq istəyir. O aləmlərin Allahıdır. Amma aləmlərin Allahından qopmuş, aləmlərin Allahının təcəllüsü olan kəslərlə ürəyini aramlaşdırmaq istəyir. Və ilahi övliyanın varlığı bunun üçün. İnanın ki, təşrii məsələlər bundan sonraki məsələlərdir. Əlbəttə ki, bütün bəşəriyyə təşriyə fokuslanıb. Təşrii budur ki, yəni ilahi övliyə mənə şəriət desin, yol göstərsin.
Nəyini. Amma halbuki, vallahi deyirəm ki, ilahi övliyanın varlığı əslində Allahın iyini almaq üçündür. Allaha toxunmaq üçündür. Çox əzəmətlidirlər. Və insan buna meyillidir, bunu axtarır.